أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين اللهم صل على محمد وآل محمد وعجل فرجهم ولا عن أعدائهم أجمعين إن شاء الله اللهن دوستlarıyla dost olmak ve düşmanlarıyla düşman olmak barədə bəzi məsələləri çatdıracaq. Əlbəttə bu məsələlərdə də nədir? Yenə də Əhl-Beyt əleyhissalamın nəzərin deyəcəyik hədislərdən. Deyəcəyik, nəinki öz nəzərimizi deyək, özümüzdən bir şeylər uyduraq. Dində ən önəmli məsələlərdən biri, necə ki, çoxlu hədislərdə var. Afdalül əməl, əl-hubbu lillah, əl-buğdu lillah, Allaha görə sevmək, Allaha görə nifrət eləmək ən üstün əməllərdəndir. Bunsuz din olmur. Kəməlüddin vəlayətuna vəl-bəraətu min əduvina. İmam Rəza əleyhissalam Biharul-Ənvarda var da buyurur. Dinin kamilliyi, kamil din budur ki, Əhl-i Beyt əleyhissalam vilayətində olaq və onların düşmənlərindən bəraət eləyək, uzaq olaq. Çoxlu hədislər demək olar, inşallah beşisində biz burada da zikr eləyəcəyik. Yəni ki, Əhl-i Beyt əleyhissalamın düşmənlərini tanımaq özü bir ayrıca vacib məsələlərdəndir. Tanıyandan sonra onları Allahın düşməni bilmək, onlara nifrət eləmək, və onlardan uzaq durmaq, hətta oturmaqda, durmaqda belə uzaq durmaq barədə hədislərimiz var. Əqidə cəhətdən ki, zatən uzaq durmalısan, bəri olmalısan, bizar olmalısan. Necə ki, indi hədisini də oxuyacaq, hətta Əhl-i Beytdən onlarla oturduraq belə nədir? Bir növ qadağa var. İlla ki, istisna vaxtı olar ki, nədir? Məsələn, deyək ki, elm əhli sən təbliğ edirsən. Məsələn, deyirsən ki, mənim üçün fərqi yoxdur, elmim güclüdür. Mən xristiyanlarla da oturub İslamı qəşək təbliğ eləyərəm. Yəni, nə bilim, Yahudilə də oturub İslamı qəşək təbliğ eləyərəm. Özümün azmaq ehtimalım yoxdur. Elm əhliyəm və gözəl şəkildə təbliğ eləyəcəm. Onlardan biri sayılmayacam və s. Yəni, o işğallar ki, gələ bilər. Necə ki, hədisdə də deyir ki, onlardan oturub durarsın, onlardan sayılarsız və s. Bu da olmayacaqsa, cəmat bilir ki, sən məsələn deyək ki, bidət əhlinlə oturub durursan, amma nədir, oturdur eləyirsən necə, yəni məsələn onlara təbliğ eləyirsən, Əhl-i Beytin vilayətindəsən, neyin ki, dayı onlardan elə belə oturursan, nə bilim, bütün gündə belə bir növ, nə bilim, boş-boş oturursan, çay içirsən filan, nə, heç bir təbliğ yox, heç bir şey yox, bu ki, problemdir. Birinci hədis İmam Rəza əleyhissalamdandır, Ani Rıda əleyhissalam ənnəhu qal. İmam əleyhissalam buyurur, Biharul-Ənvarda 72-ci cilddə bu hədis, 391-ci səhifəyə düşür bir çapdan. Mən vələ ədə Allah, hər kəs Allah düşməni ilə dost ola. Allah düşməni, yəni bir nəfər müstəqil Allahın düşməni, yəni necə müstəqil? Mümkündür ki, desin ki, mən Allahı qəbul eləmirəm, Allahın belə deyək də, yəni Allaha hörmətsiz deyilir, hətta Allaha söyür, necə ki, belə adamlar da var, bu da Allah düşmənidir. Amma bir çox hədislərdə və bizim də bugün əsas çatdıracağımız mətləb budur ki, nədir? Əlbəttə, onlardan da uzaq durmaq lazımdır, onlarda Allahın düşməni bilib, bir növ rədd eləmək lazımdır, bəri olmaq lazımdır, öz yerində. Bizim çatdıracağımız mətləb necə ki, nə qədər hədislər, yəni burada bir hədis, iki hədis, üç hədis, dör. Çünki bəziləri var, məsələn deyək ki, özlərini şiə bilirlər, amma həqiqətdə onlar şiə qitəsindən uzaqdırlar. Yəni, bir hədis deyirsən, məsələn, deyir ki, yox, bu hədisin sənədi, nə bilim nəyi. Bu hədislərin yəni, doludur, yəni, mütəvatir hədislər var ki, elə məsələdir ki, məsələn, mütəvatir hədis var, bu elə bilir ki, elə bir hədisdir, iki hədisdir, sənəd zad axtarır. Onun cəhalətindəndir ki, nədir? Mütəvatir hədisdə sənəd axtarır. Yəni, xülasə, kimin elmi yoxdursa, onun problemidir, bizim problemimiz deyil. Yəni, bu məsələlər də bir adam bizə irad tutmadan, yəni, necə ki, olur da bəziləri, məsləhətdir ki, nədir? Şiyə qidəsini öyrənsinlər. Və burada da bir məsələni də diqqətimizə çatdırım ki, biz əqidəvi cəhətdən bəhs edirik. Fiqhi cəhətdən yox. Nə deməkdir bu? Bax, diqqət eləyək. Əqidəvi cəhətdən bizə görə etiqad cəhətdən. Müxaliflərin hamısı kafirdir və müşrikdir. Cəhənnəmdə bədi qalacaqlar. Əqidəvi cəhətdən. Biz burada risalə bəhs eləmirik ki. Yəni, biz bunu deyəndə bir qayıtsın, desin ki, sən belə deyirsən, amma müştəhidlər belə demir. Tamam da, mən burada əhkəm tərəfini danışmıram ki, mən burada əqidə tərəfini danışam. Yəni, sən bunu ayırt eləyə bilmirsənsə, bu ucaq mənim günahım deyil, bu sənin elmsizliyindir, mən neyinim? Xülasə İmam əleyhissalam ki, buyurur, Allah düşməni ilə dost olsan, nə olar? Fəqəd ədə əvliyə Allah, avtomatik, Allah dostu ilə düşmən olmuşsan. Həm Allahın özü ilə, həm də Allahın düşməni Həm Allahın özü ilə, həm də Əhl-i Beyt əleyhissalam ki, Allahın ən yaxın dostudur, düşmən olmasan.
وَمَنْ عَادَى اَوْلِيَا اللّٰهِ Allah evliyası ile de düşman olsan, ne de? Ada evliya Allah. Məlumdur da, Allah aleyhisselamdan, İmam Hasan aleyhisselam, İmam Hüseyin aleyhisselam, fərq eləməz. Necə ki, bizdə də hədislər çoxdur, müxaliflərdə də hədislər çoxdur ki, Allah Resulü buyurur, İnni silmun limən səlməkum, mən sizinlə sülhdə olandan sülhdəyəm, müharibədə olandan müharibədəyəm, ya Ali harbuka harbi, sənlə döyüşən, mənlə döyüşüb, nə qədər hədislər var yəni. Mən harab əliyim, fəqat harabəni, əhl-i sünnədə də bu çoxdur. Yəni, əleyhissalamla döyüşən eyni nədir? Allah Rasulundan döyüşüb, Allah Rasulundan döyüşən daim ayrımdır. Kafirdir, deyilsizdir, imansızdır. Və mən ədə əvliya Allah, kim Allah dostları ilə, əhl-i beyt aleyhissalamdan düşmənçilik eləsə, fəqat ədə Allah, Allahla düşmənçilik eləyib. Allahın düşmənidir, Allah da onun düşmənidir. Allahı bir növ özünə rəqib götürüb ki, gör hara gedib çıxıb da. Amma burada məsələlər elədir ki, deməli, bu arxasını oxuyum, deməli, deyərim hədisin. Və haqqun aləllah ən yudxiləhu fi nəri cəhənnəm. Və Allahın boynunda bir növ vəzifədir ki, necə vəzifədir ya? Allahın boynuna kimsə vəzifə qoymur. Allah özü qaydalar qoyub ki, o qaydalar oraya bir növ həyata keçdi və səlam, Allah onu eləyir. Məsələ, Allah talıq ona gəldi, buyuruyor ki, kətəbə alə nəfsihir rəhmə. Allah öz-özünə mərhəmətli olmağı vacib eləyib. Kimsə ona vacib eləmir ki, öz-özünə eləyib. Burada da bu insan belə oldusa, gəldi Allahın düşməni, əhl-beytin düşməni oldusa, Allah elə qayda qurub ki, Allaha vacibdir ki, nədir? Onu cəhənnəm oduna daxil eləsin. Burada, bax, diqqət eləyək, bir var ki, əhl-beyt əleyhissalamdan müstəqil düşmənçilik eləyən. Məsələn, deyək ki, Muaviyyə lənətullah, ondan əvvəlki üç dənə lənətullah, Muaviyyənin oğlu lənətullah. Bunlar, bir də, yəni düşmən fəqat bu ilə qutarmır. Yəni, onlar düşmən idi, Allah lənət etsin, öldü, getdi. Buna ki, vəzifəmiz olmalıdır, onları tanımalıyıq, nifrət, lənət öz yerində. Amma fəqat bu kifayət eləmir, qutarmır. Bir dənə hədis oxuyaq. Yenə 74-cü ciddədir Biharda, səhifə 174-də düşür. İmam Sadiq əleyhissalam buyurur. Diqqət edin, bu hədisdə o düşmənin fəqat onlarla qutarmadığını da bir növ nədir? Görürük. Buyurur ki, Sadiqu aduv Ali. Əli əleyhissalamın düşməninin dostu. Yəni, doludur. Səhih hədisdə sənədinə ehtiyac yoxdur. Yəni ki, səhih zəd baxasan. Birinci, ikinci, üçüncü, Muaviyyə, hamısı nədir? Əleyhissalam düşməndir. Özü də deyir, məsələn, Rozatul Kafidə var. Deyir ki, Əimmətül Cəvr. Onlar zülm imamlarıdır. Əleyhissalamın özündəndir. O üçü barədə deyir ki, o İminnu hədisin sənədində səhihdir. Deyir ki, onlar zülm imamıdır. Bunlar ki, Əleyhisselamın düşmənidir, bəli. İndi bir nəfər o ilə dost olsa bugün, 100 il əvvəl, nə bilim, 100 il sonra, fərq eləmir. Bir nəfər deyir ki, mən onun dostuyam, dinindəyam, danışır da, nə bilim mən, Allah onun şəfaətini mənə nəsib eləsin zədə. Öz əqidəsinin uyğun danışır. Bu adam nə olur? Bax, diqqət eləyin. Avtomatik nə olur? Aduv Ali, Əleyhisselamın düşməni olur. Yəni, müxalif avtomatik Əmir Əl-Müminin salamullahi aleyhin düşmənidir. Ki, Əmir Əl-Müminin də düşməni məlumdur ki, bir yuxarıdakı hədis nə dedi, bundan əvvəl oxuduğumuz İmam Rəza Aleyhisselam sözü nədir? Avtomatik Allah, Allahın düşmənidir. Yəni, Əhl-i Beytin düşməni, Allahın düşmənidir. Burada da yenə dolu ziyarətnamələrdə də var, hədislərdə də var ki, sizlə düşmən olan artıq Allahla düşmən olmuşdur. Əleyhisselamın düşməni olan, yəni sanki demir, yəni Əleyhisselamın düşməni elə bil Allahın düşmənidir zad yox. Fəqat artıq bu iş olub. Kim Əliyə düşmənsə artıq Allahın düşmənidir. Bunu da bildik. Və avtomatik bildik ki, müxaliflər Əleyhisselamın düşməni ilə dost olduqlarına görə Əleyhisselamın düşmənidirlər. Bağlın da dediyi bir şeydir. Yəni fikirləşsək bilərik də yəni. Bir nəfər sənin düşməninlə dostdursa, avtomatik sənin düşmənindir. Yəni, bu bilmək üçün elə şey. Çox da belə 5 dənə universitet oxumağa ehtiyac yoxdur. Bu sadə bir adam da bilir. Yəni belə müəyyən qədər başı işləyən adam da bilir. Bu da bir məsələ ki, nədir? Bildik ki, müxaliflər bu hədisə əsasən başqa hədisə qeyd eləyəcək. Əleyhissalam və Əhl-i Beyt əleyhissalamın düşmənidir. Əlam Məclisi rahiməhullah 8-ci cilddə Biharda nəql edir bu hədisi. Bu hədisin dediyim kimi heç birinin sənədinə ehtiyac yoxdur. Ya, çünki belə hədislər doludur. Amma yenə Əlamə rahiməhullah buyurur ki, və qad ruviyə bi isnadin mu'təbərun. Bi isnad və qad ruviyə bi isnadi
Mu'teber. Ha. En Ebi Abdillah. İmam Sadık Aleyhisselam'dan mu'teber senetle nakl olunur. Hadis. Dikkat edin. Ennehu aleyhisselam ennehu kal. İmam buyurur. O için Nasibi, Ehl-i Beyt Aleyhisselam'ın düşmanı. Risalede de onun meselesi var. Dediğim ki biz bunu Risale cehetini demirik. Risale cehəti, əhkam cehəti başqadır. Biz bunun etiqadı tərəfini deyirik. Ki indi sadəcə yox Nasibi sözüyle yani tanışdır da cemaat. Ona göre deyirəm yani. İmam buyurur ki Leysen nasiba men nasaba lana ahlal beyt aleyhimussalam. Nasibi biz ahli beytə. Burada elə bir təqdirdə bir tane yalnız sözü var. Niyə? Çünki başqa hədislərə baxanda görürük ki ahli beyt aleyhimussalamdan düşmənçilik eləyən açıq-açıq düşmənçilik eləyən də var da, yəni Muaviyə kimi lənətullah və nə qədər adamlar var. Hətta bu günün özündə də dünyanın bəzi yerində bir dənə az da olsa var deyirlər ki, Həzrət Əli Əleyhissəlam haqqında deyirlər ki, kafir idi filan idi. Yəni bu əqidədə olan adamlar var. Lap az da olsa var yəni. Ola bilər bəzi yerdə tapmazsan, necə ki burada da imam deyir tapmazsan. Amma bəzi yerdə tapmaq olur. Xülasə yəni Əhlibeytdən açıq-açıq düşmənçilik eləyən də var. Burada amma imam onu qeyd eləmir. Yəni xülasə Əhlibeyt Əleyhissəlamdan o tərəfin demir. Deyir ki, Nasibi, yəni yalnız bizlə düşmənçilik eləyən deyir. لِأَنَّكَ لَا تَجِدُ رَجُلًا يَقُول Çünki sən bir nəfər tapmazsan, belə deyək, bir şəxs tapmazsan ki, yəqul desin. Yəni, çox az tapılar da o mənədadır. Yəni, dünyanı axtarsan, lap az tapılar. Ənə ubqidu Muhammed və Ali Muhammed, sallallahu aleyhi və aleyhi. Bir nəfər tapmazsan ki, desin ki, mən Muhammed və Ali Muhammedə nifrət eləyirəm. O ilə düşmənəm. Bu var ha, onda var, həqiqətdə qəlbində var. Amma onu belə demir. Necə deyir? وَلَاكِنَّ النَّاسِبَ مَنْ نَسَبَ لَكُمْ Lakin nasibi sizə düşmənçilik eləyəndir. Siz şiyələrə düşmənçilik eləyəndir. Niyə? Necə olur bu? Necə olur ki, şiyələ düşmən olur və nəyə görə düşmən olur və nəyə görə ona və Allah düşməninə çevrilir də? Yəni bir vəsənə şəxsi məsələsi olsun birinin, onu demir. Və imam diqqət edir, hansı məsələni sayır. İmam buyurur ki, مَنْ نَسَبَ لَكُمْ وَهُوَ يَعْلَمُ أَنَّكُمْ تَتَوَلَّوْنَا Bilir ki, sən şiyyə, Əhl-i Beyt aleyhimussalamın vilayətindəsən, Əhl-i Beyti məsum bilirsən, itayətlərin vacib bilirsən. Xulası da şiyyə qidəsində olduğu kimi. Birinci xəlifə Əmirəl-Muminni bilirsən. Yəni, Allahın, onların vilayəti Allahın vilayətidir və onları sevmək vacibdir və s. Hər bir şey ki, necə lazımdır, o cür. Bir, وَتَتَبَرَّعُونَ مِنْ عَدُوِّنَ Və bilir ki, sən birinci, ikinci, üçüncü, Muaviyyə, Yezid, dört kişi, dört qadın, bütlər, o ki, nə hədislərdə var, hamısından uzaq durmaq lazımdır, onlardan uzaqsan, bu əqidə ki, səndə var, bu əqidəvə görə sənə düşmənçilik edir. Sənə düşmənçilik elədiyinə görə avtomatik nə olur? Əhl-i Beytin düşməni və Allahın düşməni olur. مِنْ عَدُوِّنَ وَأَنَّكُمْ مِنْ شِيَعَتِنَا Və bilir ki, sən bizim şiyəmizdəsən, şiyəmizsən. Yəni, sən şiyə olduğuna görə sənə nifrət eləyir bu məsələyə görə. Niyə? Çünki o Allah düşmənini sevir, sən də o Allah düşmənindən uzaqsan. O da dinini Allah düşmənini sevib, onun üzərinə qurub. Ona görə nədir? Səninlə düşmənçilik eləyir və avtomatik Əhl-i Beyt aleyhissalam da düşmən olur. Və bu hədisə də baxsaq, və diqqət eləyin, müxaliflərin əqidəsi. Bir nəfər ola bilər, deyər ki, mən filan məzhəbdən, amma heç özü də bilmir əqidə. Necə ki, məsələn, şiyədən də var. Yəni, necə şiyədən? Yəni, adam deyir ki, mən şiyəyəm, gəh deyir, əli bağlı qıllam, gəh deyir, əli açıq qıllam. Belə-belə adamlar var da, yəni. Yəni, bu adam şiyə deyir də həqiqətdə, çünki şiyə əqidəsindən də heç nə bilmir. Onu demirik. Amma bir adam ki, müxalif əqidədədir. Müxalif əqidədədirsə, birinci, ikinci, üçüncü, onuncu mötəbərdir filəndir. Və səni də bilsək ki, ya, sən birinci, ikinci, üçüncüdən buğz eləyirsən, nifrətin var, onlar lənət oxursan, Əmirəl-Mömin xəlifə bilsin, mütləq səninlə düşmən olacaq. Mütləq səninlə düşmən olduğuna görə avtomatik Əhl-i Beytin və Allahın düşməninə çevrilir ki, yəni müxalif budur. 73 məzhəbin bir dənə şiyə haqq nədir və iç qalan məzhəblər nədir bu cür olmağı, amma yəni çox rahat bilinən bir məsələdir. Ki bu hədisdən də bu rahat çıxır. Hədislə mötəbərdir, dediyim ki, bu hədislərin də sənədinə baxmağa ehtiyac yoxdur, çünki doludur belə hədislər. İndi bu adamlar ki, nədir və bizim ənqidəmizdə bu nədir, yəni rivayətlər, Əhl-i Beyt aleyhissalam hədisləri bunu deyir ki, o ki, məşhur hədis var, 73 məzhəb hədisi, 72-si nədir? Bidət əhlidir. Bidət nədir? Sadə dillə desək, Allaha iftira atmaq. Yəni, dində bir şey uydurursan, ya əqidədə, ya nədir?
Şəri məsələdə, məsələn, namaz barədə, oruç barədə, nikah barədə, təlaq barədə ki, o bidət əhlinin kitabları da olub da, yəni, Peyğəmbər bir hərəkəti bir cür eləyirdi, məsələn, həcdə, o ikinci lənətullah dəyişirdi, başqa cür eləyirdi. Ki, bu gün də onlar nədir? Peyğəmbər sünnəsi ilə yox, Ömər sünnəsi ilə gedirlər. Xülasə, əqidəmiz budur ki, 72 məzhəb bidət əhlidir. Burada şək yoxdur. Və bunu bilməyən bəzi özünə şiə deyən, hətta özünü şiə tələbəsi bilən adamlar da var. Bir nəfər var idi, tələbə idi güyə. Deyirdi ki, yox, onlar niyə bidət əhli olur ki, onların alimləri bidət əhlidir. Cahil niyə bidət əhli olur? Mən də ona dedim ki, sən bu sözün Seyid Xoyu rəhməhullahın sözünə müxalifdir. Seyid Xoyu rəhmətlik müəyyən kəlmələr ki, deyir, Misbahul Fuqaha cilt 1 səhifə 504-də, orada müxaliflərdən danışır. Yəni, ümumi müxalif. Alimi, cahili fərq eləmir. Yəni, qeyri şiyə. Əhl-Beyt Əliyə Məsələn müxalif olanlar. Onlar haqqında deyir ki, nədir? Onlar ki, bax, diqqət eləyək, gör, Seyid Xoy kimi bir fəqihin nəzərinə bax. Deyir ki, onları lənətləmək filan caizdir. Tək onların bütlərini yox, ha, birinci, ikinci, üçüncü yox. O müxalifin özünü belə. Nədir? Görürsən, necə bir məsələdir. Halbuki bugün cəmaatın əksəriyyəti, yəni bir çoxu ən azından, nədir, məsələləri bütün qatışdırıblar, səhv bilirlər ki, məsələləri çatdırmağa həqiqətən çox ehtiyac var. Və Seyid Xoy buyurur ki, rahiməhullah, onlar nədir? Bu cür, caizdir onları lənətləmək, filan eləmək. Çünki onların nədir? Heç bir hörməti yoxdur. Çünki mömin deyir, həqiqi İslam əhli deyir. Və Seyid buyurur ki, liyənnəhum, çünki onlar əhlərray bir valibidə. Onlar şəhk əhlidir, bilət əhlidir. Hamısı ya, müxaliflər hamısı. Alim, cahil fərq eləmir. Xülasə nədir, onda bilməyən adamlar var da, yəni ona görə deyirəm. Özünü elm tələbəsi bilir, halbuki bilmir ki, nədir, bidət əhli nədir, heç onu bilmir. Bu bidət əhli ki, bunları bildik, artıq avtomatik Allah talan düşmənidir, əhl-i beytin düşmənidir, məsələlərində dedik. Onlarla bizim məsələmiz necə olmalıdır? Yəni, bir nəfərlə xoş davranmaq ümumi götürəndə, məsələn, ehtiyaclı olan adama bir kömək eləmək, bu haram deyil. Bütpərəsində bir şey ehtiyacı var, məsələn, su istəyir, su verərsən, burada nə var ki? Aydındır. Amma biz başqa cəhəti deyirik, onu demirik, yəni sonra qarışdırmasınlar. Və yaxud, məsələn, hədisdə görürlər ki, məsələn, Əhl-Beyt əleyhissalam kimlərəsə yaxşılıq elədi, bəzi cahillər bu qərarətə gəlir ki, yox, Əhl-Beyt buna belə eləyib, o pis olsa Əhl-Beyti. Əhl-Beyt'in, yəni Əhl-Beyt deyir, ona yaxşılıq eləyərdimi? O Əhl-Beyt'in üstünlüyü idi. Sən Əhl-Beyt tanımırsan, Quran və sünnədən Əhl-Beyti bilmirsən, bu sənin problemindir. Bax, diqqət elə İnsan surəsində, وَيُطْعِمُونَ الطَّعَامَ عَلَى حُبِّهِ Əhl-Beyt, ki, oruç tutmuşdu, öz təamını verdi kimə? Miskinən, yetimən və əsirə. Əsirə, miskin, yetim deyək ki, lap müsəlmandır. Əsir nədir? Kafirdir. Bu, öz yeməyin kafirə verir bu. O deməkdir, kafir yaxşıdır. Bu, Əhl-Beytin üstünlüyüdür. Yəni, Əhl-Beyt kimlə yaxşı davranıbsa, o deməkdir, onun üstünlüyüdür. O deməkdir, Əhl-Beytin üstünlüyüdür. İnsani məsələlər ayrı, onu da demirik. Amma əsas məsələnin ki, əqidəvi tərəfini çatdırdıq və bu adamlarla da oturub durmağın məsələsi. Məsələn, necə, məsələn, nə qədər adam var, bilmir. Oturdur məsələsini bilmir. Bir hədis də bu arədə oxuyaq, deməli, Usul-i Kavidə 2-ci cilddədir, sənəd də səhihdir. Dedim ki, məsələn, sənədlərinə ehtiyac yoxdur. Əllam məclisi Mirat-ül Uğulda buyurur ki, nədir? Sənədi səhihdir, cild 11-ə düşür orada. Deməli, İmam Sadiq əleyhissalamdan da hədis. İmam buyurur ki, bildik ki, nədir? Müxaliflərin hamısı nədir? Bidət əhlidir. İmam buyurur ki, əhləl-bidə, onlarla nədir? Dostluq eləməyin. Yəni, müxaliflə dostluq eləməyin. Bir. İki, onlarla bir yerdə oturmayın. Və lə tücəlisuhum. Oturma. Bax, dediyimiz kimi, istisnalar ayrı ya, elm əhlisən, təbliğ eləyirsən, o ayrı. Onu demir, çünki onun hədisləri də vardır, yəni, təbliğ eləyirsən, kafirə də təbliğ eləyirsən, nə bilim, müşrikə də təbliğ eləyirsən. Fətəsiru indənnəs, belə olsa nə olar? Yəni, təsəvvür etsən, otursan müxaliflə, heç nə diləmirsən, təbliğ diləmirsən. Belə olan halda cəmaatın yanında onlardan biri sayılarsın. Təsəvvürə, 5 ildir o müxaliflə oturursan. Cəmat nə bilir, sənə qidən nədir, o nəqdəsi nədir, elə onlar bir yerdədirlər, deyəm. İkisi də elə bir şeyin üzərindədirlər.
Qala Rasulullah sallallahu aleyhi ve aleyh. İmam buyurur, İmam Sadık Aleyhisselam buyurur ki, yani Allah Resulü buyurur ki sallallahu aleyhi ve aleyh. El mer'u ala dini halilihi ve qarinih. Allah Resulü sallallahu aleyhi ve aleyhi ve sellem buyurur ki, insan dostunun ve yoldaşının, ona yakın olanın dinindedir. Yani gördük mü ne kadar önemli bir meseledir. Ona göre de onlarla oturdur filan nedir? Hamısı problemli meseledir. Bu meseleleri ister ehli bid'at hakkında geniş hadislere müzakirə edib baxmaq olar ki, görəsən nə qədər hədis var da, məsələn, bidət əhlinin üzünə gülmək, təbəssüm etmək, nə qədər problemlidir. Bu məsələləri xülasa geniş öyrənmək lazımdır. Biz istədik ki, incülvari məlumat verək. Allah-u Teala bizləri əhl-i beyt əleyhissalamın Allahın düşmənlərindən uzaq qərar versin inşallah.